Xorvatiyada keçmiş playboy gözəli Ava Karabatic prezidentliyə namizədliyini irəli sürüb. Big Az'ın məlumatına əsasən, Karabatic prezident seçiləcəyi təqdirdə fahişəliyi legallaşdıracağını bildirib. 31 yaşlı model vədləri barədə sosial şəbəkədə məlumat verib. Karabatic bildirib ki, ixracı artırıb, ithalı azaldacaq, gənc istedadını inkişaf etdirəcək, Xorvatiyanı Şengen ölkəsinə çevirəcək. O, narkotik maddəni də qanunlaşdıracağına söz verib. Model eyni zamanda fahişəliyi də qanunlaşdıracağına hədəflədiyini qeyd edib. Gənc istedadını inkişaf etdirəcək, Xorvatiyanı Şengen ölkəsinə çevirəcək. O, narkotik maddəni də qanunlaşdıracağına söz verib. Model eyni zamanda fahişəliyi də qanunlaşdırmaya hədəflədiyini qeyd edib. Siyasət mənim ikinci sevgimdir. Ölkənin başına gələn bütün pisliklərə tamaşaçı ola bilmərəm. Gənclər ölkəni tərk edir, doğuş faizi aşağı düşüb, deyə Karabatic əlavə edib.